Sənin bir qarışığın vərəqlərimə qırışsa da qarışma xəyallar səndən olaraq danışmadı. Aciz qalıb hisslərimin təsvirinə şeirlərimdən hisslərim qəsb edilər. Səni qaytarmaq olarkən bircə dəstə gülə sənə bir şairin acizliyini həsr edirəm. Məni parçalayan sualların qismi ilə varlığın barışmasa rəzm etməsə bəs neylər? Özünü təqdim elə yoxsulluğun ismi ilə. Əgər ruhun fəxridirsə cismi ilə qərib qalan bəlkələrin qürbətində şiiri qəliblərə sığmadıqca qeyrilərini neylir? Qismətində yoxsa əgər hisslərimin qeybi məcnunu olmadığım leyli mənim eybi. Çox sağ olun ki, buradasınız. Bu axşam iki gənc, istedadlı, maraqlı insanlara həsr olunur. Mehman və Firdosi Rəsulovlar, iki qardaş. Bu nadir hallarda olur, Sabir bəy deyilmi? Ramiz bəy gibi ailədə iki yazar olsun və ikisi də İstedarlıdır, mənim fikrimcə. Mehmanla bizim əslində çox maraqlı tanışlığımız oldu. Burada gözəl aktyorumuz, mənim dostum Dural Əhməd əşi. Bir il bundan əvvəl mən Bakıda da deyildim. Əslində zaman da çox çətin bir zaman idi bizim ailəmizdə. Dural mənə şiirləri göndərdi və Mehman şiirlərini oxuyanda mən doğrusu mənə toxundu, yəni qəlbimə doğrudan da təsir elədi, mənə təsir elədi və mən sonra Bakıya qayıdanda Mehmanla əlaqə saxladım və dəvət elədim görüşə. Biz görüşdük və mən çox təəccübləndim ki, bu insan bu günəcən əslində heç bir zaman auditoriyanın qarşısında çıxış etməmişdi və şiirlərini heç bir zaman oxumamışdı və risk edib mən Söz Ədəbi layihəsinə dəvət elədim Mehmanı may ayında. Əslində, bizim artıq meydanda tanınmış gənc şairlər arasında iştirak elədi və mən deyə bilərəm ki, bütün auditoriyanı aldım. Yəni, doğrudan istəmirəm. Mən sizi tərifləmək istəmirəm. Mən həmişə özümə deyirəm ki, tərifləməyəcəm. Amma, yəni, necə deyim, ürəyimə yaxın olan insanları və doğrudan da görəndə ki, kimsə həvəsdən, yəni doğrudan da ürəklə, qəlblə, pafızsız özünü sənədə qurban verir və yaradıcılığı onun həyatı ilə bağlıdır. Mən çox sevinirəm buna və qiymətləndirirəm belə bir insanları. Mehman iştirak elədi və bundan sonra xalq şairi televiziya müsafirəsi var. Ora getdi və finala çıxdı. İndi bugün finalda. Mehman da məni Firdosi ilə tanış elədi qardaşı ilə və mən şiirləri ilə tanış olandan sonra dəvət elədim layihəmizə. Qəbələdə çıxış elədi, çox gözəl çıxış elədi, hamını ağlatdı. Mən dedim ki, mən bu iki qardaşı bir meydana dəvət edəcəm. Baxaq, sonrası nə olur? Və gözəl musiqi nömrəni Elçin Mövsümov sizin qabağınızda sizə təqdim elədi. Bu da elə Söz Ədəbi layihəsinin bir, necə deyim sizə, bir möcüzəsi idi. Çünki bir il bundan əvvəl Elçin də mənə öz şiirlərini, mahnılarını gözüm göndərdi. Şiiri də özü yazır, mahnını da özü yazır. Və mən bilirdim ki, bir gün Elçin də iştirak edəcək. Çox sağ ol Elçin ki, iştirak elədi. Buradasan bugün. Və mən indi səhniyə çox danışdım. Əslində, mən çox danışan deyiləm. Mehman və Firdosi, mən sizi dəvət edirəm. Buyurun mikrofona. Bir mikrofon sənin, bir mikrofon da Firdosi'nin. Şiirlər gəlsin.
davranış insan oluyor. Artık işin ne güzel bir yakın, her şey de gözü çok güzel, artık bir gitti. Ben de pencerem kolallar sınavı veren bu soğuk havada ezde çekipler bilir. Zaten şimdi şey de ben yani ki bizde izler şey gözü. Nedir boza vaxtı mən titredən? Elə bir canıma soyuq tər gəlir. Görəsən ölümdür, nədir bu görən? Yuxu da gözümə bir dəhər gəlir. Ayaqqablarımın bağını belə özüm bağlayıram, özüm açıram. Əcəl ki qapımı döyməyib hələ. Hara tələsirəm, hara qasıram. Mənə düzün danış, mənə düzün de. De ki, durmayacağım yuxudan həkim. Sən nədən qorxursam uşağı iynə, böyük ölümlə qorxudan həkim. Bəlkə də şairdi o həkim, hələ yazdığı reseptdə şeirdi bəlkə. Bilmirəm, alınan dərmanlar elə həkimin özünə xeyirdi bəlkə. Bax indi, gör kimin ümidinəsən, kimlərin halına yanmadın ürək. İndi bir həkimin ümidinəsən, sevəndə bir həkim sevəydin gələk. Heç xeyri yox imiş dərmanların da, həkimdə nə günah, çox qocalmışam. Elə bir ömrümün son anlarında ölüm kağızını özüm almışam. Əcəl yorğanımı gecə vaxtı sal, eşidən olmasın, duyan olmasın, alanda canımı kişi kimi al, ölüm xəbərini yayan olmasın. Saniyə dəyişir halım, gözümə pis dəyir nəsə bu yuxu, biraz tez qərar ver, ölüm ya qalım, yuxu gözlərindən tökülürəm. Bağla pəncərləri, soyuqdur bir çiçəklərə, çiçəklərinə xoşlayıb, evimiz üşüməkdə biraz bizə oxşayıb. Bağla pəncərləri, ört üstünü mənzilin, yatıb biraz tərləsin, kilitdə qapısını, qonşular evimizi naxoş, xəstə görməsin. Çıxard ötən günləri şəkillərin içindən, evə yeməyə hazırlar, rəsimlərdə can verən adamların ətindən. Bağla pəncərləri, mənzilin son nəfəsi çıxmağa yer tapmasın, yataq yerin isladan tavanın ayıbını gəlib görən olmasın. Saatı sayıqlayır, əqrəbləri can verir, bağla pəncərləri, bu ev ölmək istəyir. Bağla pəncərləri, xəstə otaqlar bezib, özün eyvandan atar ya da bir balış götür. Bas pəncərə ağzına, ev əzabdan qutar. Kim var bu daş binada? Kim var bu daş binada? Bu daş binada kim var? Sınır pəncərələri, divarları ovulub, bəlkə bu xarabada yaşayan adamların ruhu dama sovrulur. Addım izinə həsrət ağarmış biləkənlər, indiyə ölmüş olar bu binanı dikənlər. Həşərat yuvasına dönüb bütün çıraqlar, dolanıb bu binaya ilan dərsi kimi soyulmuş tutacaqlar. Hörümçək toralıb döşəməni, tavanı, divardan özün asan naməlum bir kişi də uda bilmir havanı. Divarlar toz qanıyır güllə yarası kimi. Pəncərəyə çıxasan, dişlərini sıxasan, dərdi alıb əlivə uzaqlara atasan, əl qumbarası kimi. Sonda qulaq asasan ürəyinin səsinə, düşəsən bu binada intihar əvəsinə. Yerdən bir kəndir tapıb boğazına salasan, daha kimin var sənin bu daş binadan özgə? Birdən ölüm gözləyə, qulağına səs gələ. Kim var bu daş binada? Bu daş binada kim var? Şəhsdən
Bir gün gələr, bir gün gələr, qohum olar küləklər. Bir gün gələr, çaylara düyün düşər, yola çıxıb iki ayrı bəbəkdən bir çənədə iki damcı görüşər. Görüşüb çənədə bir axşam çağı, dərdləşib hal-əhval tutar damcılar, sarılıb əl-ələ axıb yastığa, quruyub-quruyub yatar damcılar. Göz yaşı qəbridir yastıq bildiyin, hopan damcıların baş daşı yastıq, nə qədər ağlayan kişilər görüb, nə qədər qadının sirdaşı yastıq. Bu yastığın oyanı uçurumdur, dərədir. Bu yastığın oyanı intihara görədir. Bu yastığın oyanı adamlarla doludur. Bu yastıq yuxulara ən qısa su yoludur. Bu yastıq saçlar görüb, xorultular dinləyib. Bu yastıqda nə qədər yuxular edir. Qurduğum xəyallar alt-üst olmamış. Qurduğum xəyallar alt-üst olmamış. Səni də unutdum o gündən bəri. Sən mənə şirin bir yalan açdanış. Mən sənə ən azı həqiqətləri. Deyirdin səninlə hər an, hər saat. Deyirdin səninlə hər an, hər saat. Heç kim heç vaxt bizi ayıra bilməz. Ananı baladan ayırır həyat. Bizimkinizi ayıra bilməz. Dilində bəsləyib sənin adını, qapına düzüldü elçilərimiz, çırpınıb sındırdı qol qanadını qapı arasında qalan sevgimiz. Atan ələ aldı bütün məclisi, ayağını qoyub ayağı üstə, əriyib gedirdi kasıb sevgisi varlı bir ailənin ocağı üstə. Görəsən kim oldu aranı qatan, anam məni sənə yaraşdırmadı, bilmirəm səni mi düşündə atan, ya öz qüruruna sıxışdırmadı. Bu eşqi dəfn etdim elə o gecə, gəldi sevgimizin ölüm xəbəri, bir parça sevgimə büküb gizlicə çiynimə almışdım xatirələri. Elçilik hər şeyi dəyişdi o gün, elçilik hər şeyi dəyişdi o gün, səhv etdik, düz etdik, başa düşmədik, atamız, anamız görüşdü o gün, o gündən sonra da biz görüşürük. Dəniz intiharı. Dəniz yağışdan içir, dalğaları bulaşır, ayın kəmən dışığı yosunlara dolaşır. Bəlkə elə bu gecə ömür həvəsim basır, hansısa bədbəxt balıq özün yosundan asır. Dalğanın köpükləri ayağını yalayır, ən bakirə dalğa da qayada balalayır. Ən günahsız külək də intihara səsləyir, peşman bir hamilədən ləfələr süd istəyir. Qadın biraz geriyib dalğalara uzanır, bətnindəki körpənin ayaqları islanır. Körpə elə bilir ki, anası bir balıqdır, kürü tökür dənizə. Harada olsa atası gələcək üzə-üzə. Amma gözləri açıq, dərinlikdə itirdi. Həmin gecə dalğalar sevgi vədləri doğan zinakar sahillərə yetim uşaq. Bu da son görüş. Bax, bu da son görüş. Ayrılırıq biz. Buyur, ürəyindən keçəni danış. Yadına düşürmək görüşümüz. Elə soyuqqanlı olmağa çalış. De ki, yaşayacaq qəlbimdə adın. Gəl bu ayrılığa bəzək-büzək ver. Onsuz da ayrılıb gedirsən qadın. Mənə ürək vermə, ürək-dirək ver. Bu göz yaşları ilə nəyi dəyişdin? Üzünü gözünü yuyub gedirsən, ən gözəl anında yanındaydın, ən çətin günündə qoyub gedirsən. Buz kimi əllərin əlində donur, yaş deyil, gözündən qanlı su gəlir, içində bir sevgi alışır yanır, üstündən ayrılıq qoxusu gəlir. Qorxuram gün gələr xəyalım belə, gözündən yaş kimi süzülə, düşə,
Məni gözlərinə etibar etmə, məni ürəyində saxlamışam. Sən bu ayrılığı özün istədin. Nə edim gözünün yaşı kəsilə? Bəlkə ağlayırsan, sənin sevdiyin son dəfə gözünün yaşını silə. Yox, bu göz yaşı da unutmaz məni. Məni də öldürdün sən bu baxışla. Elə bir günahkar görkəmdəsən ki, deyə də bilmirsən, məni bağışla. Çətindir bağışla, əlvida demək. Dilin topuq vurdu, dodağın əsdi. Bağışla deməklə nə dəyişəcək? Gözünün yaşını sil, mənə bəsdir. Bir axşam bölünəsən, səsin başına düşən, ağzınla qulaqların təsadüfən görüşən, ayaqların yanaki addımlıya, utana, əllərin ciblərində rastlaşa dona-dona, qaşların bir-birinə çatıla, görüş verə, sümüklərin tərəsə bastırıldığın yerə, saçların bir-birinə dənin atıb oynaşa, kipriklərin yuxudan qayda aşa-aşa. Bir axşam bölünəsən, otaqlar da ayrıla, divarlar məynində təkcə nəfəsin qalır. Tural, sən bunları haradan tanıdın belə? Sən bu söhbəti açdın, çünki doğrudan da çox maraqlıdır məncə. Hamınıza salam verəm, əziz insanlar. Deməli, 2001-ci ildən mən mehmanı tanıyıram. Çünki biz mənim birinci təhsilim jurnalistik fakültəsində bitirmişik. Jurnalist deyildi, yüzəlində görə, amma bir gün də işləməmişəm. O vaxtdan tanıram mehmanı. Mehman deməli bir gün feyleton yazıb gətirir, bir gün bədii əsər gətirir, nə gətirir? Hamı şok düşüb, qardaş, bu insan bu dünyanın adamıdır, yoxsa o dünyanın haradan gəlib çıxıb, şokdayıb ki, 17-18 yaşında uşaq bunları necə yazır? Bir gün uşaqlarla dedi ki, mehman, sən bunları yaza bilirsənsə, sən şeir də yazdın, bəlkə şeir sən dalına, güdəm niyə olunmur? Allahımıza and olsun. Necə deyilə, bu işə işıqa kör baxım. Deməli, keçdi, küncə partada oturdu tək, mənim ailə olmuyor. Bu insan bir dənə mühtəşəm bir şehir yazdı. Birinci, yəni şehir həmcə ala-bala boz kesib elə bir şeylər olur ki, ya. Mühtəşəm bir şehir yazdı. Şehirin adı səhv eləmirəmsə belə idi ki, tərk edilmiş evlərin şüşələri tərrəmiş. Anamın belə dostu onlara, yəni dostunun birinci şehrini əzbərdir, sabir bəyək. Deməli, amma bir dənə mənfi xüsusiyyəti var idi Sabir mənim. Bu şeir yazdırdı, sonra belə kağızı təyyarə edirdi, uçub durdu. Yəni... Deməli, təyyarə şəkilinə salıb, uçub durdu. Ay qardır, sən niyə belə edirsin, anay meyman? Əşəkdir, əsas odur yazdırdı. O qədər vurmuşdum ki, bunun şeirlərinə, mən başladığım bu şeirlərdə oxurramağa. Bu yazan kimi tuturdum ya, əlindən alırdım, yenirdim. İndiyə kimi də evdə, Ata evində düz bunun əl yazmaları qalır məndə, 2001-2002-ci illər. Nəysə, uzun illər keçdi, Facebook şəbəkəsində bir gün mən Mehmanın şiirini paylaşdım və Mehmanı işarə elədim. Mehman, mənə tez girib inboxu yazıb ki, Turalı kimi şiir? Ay qardaş, sən yazdığın şiirdə xəbərin yoxdur. Bir doğrudan mən yazmışam. Hələ o vaxt yazmışdım ki, deməli, deyir, attın bir bucağa şehirlərimi, ürəkdən verdiyim güllərə attın. Açıb pəncərəni sonuncu dəfə sənə sərf etdiyim illərə attın. Nəyvə lazımdır şair sevgisi? Bir uşaq, bir də ər bəsdir sənin üçün. Mən sənə var dövlət verə bilərdim, sən tapa bilməzsən şehir mənim üçün. Kiçik ürəklinin, böyük ciblinin evində gəlinini yetmək çətinmiş. Mən indi bildim ki, bizi ayıran, mənim ürəyim yox, ciblərim imiş. Bunu hələ bu ürəkdən istəyir. Dost kimi, tələbə yoldaşı kimi bu
bu bütün bunlara baxmayaraq mən mehmana şair kimi çox istəyirəm. Şair kimi də onun bir şeyləri səsləndirirəm. Və bir neçə vaxt keçəndən sonra mən eşitdim mehman deyir, qardaşım da şeir yazdı, Firdosi. Firdosinin birinci şeirinə baxın, mən eşitdim bu vaxt. Deyir, durmadan üşütüyür ömür axını, çatıbdır sonuncu mənzilə qata. İki qat verirəm geniş haqqını, mənim ürəyimdə bir nəfər də var. Nəsə, başarılısı olmasın, mehman, deməli, düşmən tərəfindən, düşmən gülləsinə tuş gəlmiş Zəhrə babamıza olan bir şeir yazmışdı, onu səsləndirmək istəyirəm. Leyləyin gətirdiyi, bayquşun apardığı, qarğaların saçından il-ildən qopardığı, həyatın uşağıyam. Mən elə bilirdim ki, silahlar oyuncaqdır, güllələr boş olur. Uşaqlıq paltarları ancaq tərdən yaş olur. Mən elə bilirdim ki, qan ancaq dizdən axır, məzar da baxça kimi axşamlar uşaqları evlərinə buraxır. Mən elə bilirdim ki, bastırılmaq oyundur, hərədə bir quyu var, bu da mənim quyum. Daha belə olmasın. Böyüməsin uşaqlar. Uşaqlar böyüyəndə oyuncaqlar soyur. Uşaqlar böyüyəndə adamlarla oynayır. Al, bu güllə sənindir. Üstü biraz qan olur. Gilizi üçün darıxıb atılmaqdan yorulub. Ana, narahat olma. Torpaq dolub yarama. İçindəki güllənin salamı var atama. Şimşək döydü qapını, payız gəldi bu axşam. Yağışından içirib uşaqları böyüttü, xəzərləri əridib qaynar quruluşun kimi ayrılıqlara tökdü. Qızardı əlvidalar, yandı görüş yerləri, kəsilmiş ayaq kimi sızıldadı, qaşındı köhnə püş yerləri. Payız ayrılıqları üzülsüz barmaqların arasında yaşayır. Payız ayrılıqları xəzərlər arasında yaş məktublar daşıyır. Bir də Firdosi qardaşımızdan deyim. Sənin də payına bir şeir düşür. O şıltaq, o şirin baxışlarına. Sənin də payına bir şeir düşür bu yaşda çarəsiz göz yaşlarına. Düzdür, bu deyildi gözlədiklərin. Bağışda çatdırdım səni bu həddə. Darıxma, düşəcəm gözündən sənin. Sevgidən nifrətə keçən keçiddə. Görmək istəyirdim gələcəyini, görəsən bahar mı, payız mı, qış mı? Mən xoşbəxt edə bilmərəm səni. Amma başqası da sənə yaraşmır. Oynadın qəlbimlə, sən demə qəlbim, ərköyüm balaca bir uşaq imiş. Uşağım var, bilmirəm. Bəlkə də sınan ürəyim sənin ən sevimli oyuncağınmış. Təşəkkür edirəm. Təşəkkür edirəm. Təşəkkür edirəm. Mən bilirəm ki, sənin dostun, aktor. Türkay. Bizim gözəl iştirakçılarımızın şeylərini okuyacaq sizə, eləmi? Bir dənəsin, nə az. Mənim üçün də bu bir sürpriz oldu. Buyurun. Hamını salamlayıram. Mehman qardaşımın, Firdosi qardaşımın sahibi dostum Travoğlu. Tural şeylər deyil, paylaşırdı, amma Aybar da şükür. Hansı manyak yazıq, amma bunu hansı beyin fikir yaşarlar? Bəs bu ikisinin məhsulu. Mən indi bir dənə şeir demək istəyirəm mehmandan. Çox doğmadı mən o, mən payız adamıyam. Mən payız adamıyam. Xəzər kimi solğunam, günəş kimi yılıqam. Mən payız adamıyam. Dəniz kimi coşmam.
Ben poez adam ya. Evvelim yarın, sonumdur. Yarpak kadar boyum var. Sarı deniz bir karış. Ben poez adam ya. Gözleri yağışlayan, başımda yel tumarı. Ahırı kışa çıkır. Poezin adamları. Poez adamlarının uşağılığı yay olup. Poez adamlarının məzarına qayb oldu. Nə fərri xəzəm oldu. Nə fərri bir dərbaq. Sancılandı buqlar. Mən payısa doldum. Mənim ki, sizə başqarısınız. Amma yenə də alıqacaq sizi. Bir həftə bundan əvvəl yani artık hamıya bildirir mənim səhifəmdə. Mən mehmanı bir dozunun şeylərini paylaşıram və bu tədbirdən tədbiri öncədi ilə çalışıram ki təqdim edim və hamını dəvət edim, işitsinlər, görsünlər. Və mənim üçün çox gözəl bir hadisə baş verdi. Gənc rus dilində şairə, rus dilində yazan şairə İren Tasalova, o da söz ədəbi layihəsinin iştirakçısı idi bir neçə dəfə. Birdən gördüm səhifəsində Firdousinin şeirini rus dilinə çevirib və paylaşıb. Nə qədər gözəl bir doğrudan da bir addımdır və mən əslində bizim layihəmizin işini bununla dəyərləndirirəm ki, görürəm ki, bir sintez var, bir hərəkət var. Yəni, şairlər bir-birlərini tanımağa başlayırlar. Yəni, rus dilində yazarlar, Azərbaycan dilində yazarlar. Yəni, bugün əslində Amerikalı bir şair gəlmişdir, Sabir bəy, Robert adlı tanımıram. Facebookda görüb, eşidib, gəlib Firdousinə mehmanla mənimlə tanış olsun. Çünki bunlarla istəyir collaboration etsin, yəni işləsinlər, yazsınlar, tərcümə etsinlər. Bu çox gözəl bir hadisədir. Və mən İranə yazdım ki, İran istəyirsənsə bizim tədbirimizdə iştirak elə, mən istəyirəm ki, rus dilində də tərcümələr səslənsin. Dedim, mən Bakıda deyiləm, Ukraynadayım, bugün də samolotdə oturdum, ikinci şeiri tərcümə etdim. Dedim, tamam, o zaman sən bu tərcümələri göndər, biz mütləq onları səsləndirəcəyik. Və bir gözəl xanım Atika, zəhmət olmasa, mən sizi dəvət edirəm mikrofona. Atika xanım da söz ədəbi layihəsinin iştirakçısıdır, gözəl şeir yazır rus dilində və İrem xayiş elədi Atikadan ki, tərcümələri məhz bu xanımı səsləndirsin. Прошу вас, Атика. Замечательная, очень талантливая молодая поэтесса, неоднократно участвовала на нашем проекте, очень успешно запомнилась, ее читаю, я уверена, что число ваших почитателей и поклонников возросло. Слушаем перевод, и я бы хотела, чтобы вы прочитали переводы вместе с ребятами, потому что это было бы очень красиво. Я не без Азербайджан для русских людей еще дай какие-то тарджмены и иногда düzdür. Поэтому приглашаю Фирдоусина и сізі дәвәр кезірен, екенде. Начнем с Фирдоуси, а потом завершим Мейхманом. Ама Мейхман сен о шеере оқуды, сәсләндірді. Екенде дәкі оқуярсан. Тамам? Ақшамыз хейр, мен чоқшадым ки, о, әсліндә фәрглі, тоғданды фәрглі бә мұрағын Ötüb axşamında iştirak etmək və ki, Nigar xanım demişkən, gənc və istidalı şəhərlərlə tanış olmaq və onları eşitmək mənim üçün belə bir imkanım var. Və demək istəyirəm ki, başqa bir əsərləri səsləndirmək, yəni başqa müəlliflərin əsərləri səsləndirmək, təqdim etmək həmişə məsuliyyətlidir. Bugün isə mənim üçün tam fərqli hissdir, çünki həm də o başqa əsərlərin tərcüməsini səsləndirməliyəm və bu etibarda görə İren xanıma və Nigar xanıma minnətdarını bildirirəm. Sağ olun. Siz
soyuq şaxtalı qış gecəsində bu soyuq şaxtalı qış gecəsində açıq pəncərəni göy üzünə bax. Gör, harada gizlənib arzularımız. Yaxşı bax, birazdan səhər olacaq. Sonsuz kainatda axtar özünü. Ulduza yaxınsan, aydan uzaqsan. Səhər açılmamış, günəş çıxmamış, bütün göy üzünə yayılacaqsan. Bu dünya isinər nəfəsin ilə, nədir ürəyini belə yandıran? Bəlkə gözlərinin nurulu ilə bütün bu dünyanı işıqlandıran. Bir zaman deyirdin, nə yaxşı səni göydə axtarırdım, yerdə tapmışam. Görən yer üzündə tapdığım qızı necə göy üzünə bağışlamışam. Arada yaranan məsafəyə bax, bir Allah salamım verə bilmirəm. Mən mi qaldırmışam göylərə səni, özüm mü enmişəm yerə, bilmirəm. Sən ki ay deyilsən, günəş deyilsən, parlayan ulduzda deyilsən axı. Amma sən necəsə görünməlisən, gözə görünməz də deyilsən axı. Zülmət gecəyə mi bürünmüsən sən, qaralıb gözümün önü görmürəm, ulduzu görürəm, ayı görürəm, günəşi görürəm, səni görmürəm. Зимняя стужа, дрожи не спится. Окна открой и сквозь ночь посмотри. Наши мечты унесли, словно птицы, в черное небо парить до зари. Видишь себя в бесконечной вселенной, в бледном сиянии звездных плеяд. Солнце взойдет и кровавых оттенков щедро добавит в твой скромный наряд. Тихим дыханием мир согревая, сердце в груди мне сжигаешь дотла. Ты или кто взглядом с небес освещает все уголки, что окутала мгла. Помнишь, я звал тебя, ангел мой нежный, вестник небесный на грешной земле. Как я, безбожник, свой идол нашедший, отдал тебя облакам да луне. Нет, не измерить теперь расстояние, не прошептать тебе, не прокричать. Катятся слезы моих покаяний. Я и душу губ твою, позволь мне узнать. Ты не одна из небесных титанов, но различима для плачущих глаз. Вижу тебя, я лукавить не стану, каждую ночь в предмолитвенный час. Утро объято таинственной мглою, не разглядеть ни тропы, ни пути. Веки сомкну, ты одна предо мною, а разомкну и опять не найти. Немножко микрофон подальше встаньте, и будет лучше слышно, но чуть громче. Öləndə qəbrimdə bir ağac əkin. Öləndə qəbrimdə bir ağac əkin. Nə baş daşı qoyun, nə hasar çəkin. Biraz da dərində bastırın kökün. Gələndə bir damcı göz yaşı tökün. Böyüsün o ağac mənim qanımla. Deməyin günahdır. Günahda olsa, o mənim işimdir yaradanımla. O ağac böyüsün və çiçəkləsin. Başımın üstünə salsın kölgəsin. O yaşıl ağacın bitən meyvəsin, ehtiyacı olan adamlar yesin. Sökülsün, sökülsün, gərəksiz bütlər sökülsün. Qoy o dəbdəbəli baş daşlarından bir kasıb adamın evi tikilsin. Садите деревце у моей могилы, а надгробие с оградой для меня не мило. Глубже корни, их присыпьте черною землею. Приходите, слезы лейте в землю надо мною. Не скажите это, грех, не судите строго. Пусть растет то деревце на моей крови. Это дело личное между мной и Богом. Пусть растет то деревце, цветом расцветает, тенью ветви пусть его надо мной свисают. Отцветет и принесет плод, что сочен, сладок. Пусть себе его возьмет каждый, кому надо. Пусть разрушится ненужный идол на две части и возьмет себе по камню нищий и бедняк, чтобы дом достроить свой, хоть кому-то счастье. Спасибо.
dəniz yağışdan içib, dalğaları bulaşır, ayın kəmən işığı yosunlara dolaşır. Bəlkə elə bu gecə ömür həvəsin basıb, hansısa bədbəxt balıq özün yosundan asıb. Dalğanın köpükləri ayağını yalayır, ən bakirə dalğa da qayada balalayır. Ən günahsız kürək də intihara səsləyir, peşman bir hamilədən ləpələr süd istəyir. Qadın biraz yeriyib, dalğalara uzanır. Bətnindəki körpənin ayaqları islanır. Körpə ilə bilir ki, anası bir balıqdır, kürü tökür dənizə. Harada olsa atası gələcəyi üzə-üzə. Ana gözləri açıq, dərinlikdə itirdi. Həmin gecə dalğalar sevgi və ədləri doğan zinakar sahillərə yetim uşaq verir. Дождь поит, пьянит моря, будоражит стаю волн, месяц с неба якоря скинут под морской подол. Жизнь сдает свои права, смерти ночь к себе манит. Жалкой рыбы голова на морской траве висит. Белит пена вод зону, лижет краешек стопы. Выброшены на скалу дети девственной волны. Здесь невинный ветерок смерть зовет издалека. И у той, что слезы льет, волны просят молока. Дева к морю подойдя, на волну легла без сил. В чреве матери дитя морем ноги намочил. Будто зернами икру мечет в море рыба-мать, а отец пропал в миру, может, в море отыскать. Мать под толщей темных вод ищет, не смыкая глаз. Потерял, не найдет. Вестники любовных фраз, волны к берегам измен, рассекая пустоту, отдали навечно плен им младенца сироту. Тем, что я услышала сегодня, мне почему-то приходит на ум. К часу во втором под клёкот, сквозь времени тонкий налет, он вчера отразился в стеклах, объявив, что завтра придет. Вот он стоит на пороге и войдет через 7 минут. Он глядит на меня так строго, будто там давно уже ждут. Там, за спиной его тени, должны мне вручить полотна, где лиц тайных трех измерений вижу очерченный контур. Недолго мне ждать осталось. С тех пор, как шестая строфа мне эхом глухим отозвалась, я жду твоего торжества. И незачем в окна рваться, не страшно. Этих явлений поэту ли стоит бояться? Ночей, теней, отражений. Вот. Как обычно бывает, бегут корявые строчки. Окончен. Час догорает. Входи же, я ставлю точку. Спасибо. Мне очень понравился ваш наряд, Атя. Əlində süpürgə, əlində süpürgə o yan bu yana gəlirsən, gedirsən, kimsən, nəçisən. Kiminin gözündə müqəddəs ana, kiminin gözündə süpürgəçisən.
Elə zaman gəlir tanımır səni. Yad olur insana oğlu, qızı da. Süpür taliyyənin küçələrini. Dalmasın bir dram izi tozu da. Qaynayır içində cüt-cüt sualın. Bir kök sötürürsən mənə dərindən. Sən də anlayırsan millətin halın. Atılan siqaret kötüklərindən. Sənin süpürgənlə öz qələmimi dəyişək, düşüncəm dəyişsin tamam. Süpür at vərəqdən şeirlərimi. Mən şiir yazmağa bir yer taparam. Görəsən, hardadır mən sevən adam. İtibdir baxışı, duruşu, səsi. Sən bu küçələri süpürən adam. Mən öz keçmişinin süpürgəçisi. Nə olaydı, nə olaydı bir külək əsəydi indi. Göyə soğuraydı zibilləri də. Bir külək əsəydi, əsəydi kaş ki. Alıb gətirəydi mən o qızı. Alıb gətirəydi o illərdə. Bir albom sən. Bir albom sən yığmışam evin hər köşəsinə, qapıların üstünə, pəncərə şüşəsinə. Hər yer şəkillərindir, ağlayan sən, gülən sən, gerçəkdə başqasının kağızlarda mənimsən. Mənimsən amma heyif şəkil çərçivəsində səni dara çəkiblər rənglərin qəfəsində. Gülən şəkillərindən istehsa daşıb gəlir, şəkillərin beynimi vərəqləyib əylənir. Hərdən bir xəstələnir, saralır şəkilləri. Ocağımı artırır, azalır şəkilləri. Şəkillərin yandıqca buz ürəyin əriyir, küllərin arasından gözümə yaşın dəyir. Hər gecə bir şəklinlə yatıram, sevişirəm, sənin gözün önündə sənləri dəyişirəm. Keçmişimdən intiqam alıram hər nəfəsdə. Mən tənha çarpayda, sən divarda qəfəsdə. Bir şeir oxuyacağım. Bu bir dekabr hadisələri vaxtı. Bir nefsin dilindən yazmışam. Nəşri platformasında həyatını itirən nefsilərimizin bir nefsin dilindən. Ayşe ilə onları hamı söndürsün və şeir səslərində çox ayrı şeylərin söhbət etməyəsiniz. Bir gün olmasam əgər, bir gün olmasam əgər, görəsən nə dəyişər. Gözlərim məni gəzər, keçərsən mən keçdiyim yollardan, küçələrdən, təzə hisslər yaranar köhnə xatirələrdən. Düşünərsən mənim nənələri qaçırmışsan, bəlkə açansa mənim ürəyimi qırmışsan. Alar səni boynuna tərəddüdlər, şübhələr. Bircə mən qayıtmaram, hamı qayıdar gələr. Axtarıb arayarsan yağışda da, qarda da, istidə də, gündə də, gecənin bir aləmi lap evin içində də. Hər gün yadına düşərsən olan istəyim, sənə olan baxışım. Gözləyərsən qayıdıb başıma gələnləri bir-bir sənə danışım. Alar məni boynuna sıra-sıra dalğalar, bumbuz olar bədənim. Deyərəm ki, bağışla, gücüm çatmadı mənim. Dəyişər aylar, illər, yadına düşərəm mən, əl ayağım üşüyər günün gün ortasında. Necə mən soymuşdum dənizin ortasında. Fikir götürər səni, bu vaxtacan hardadır, harda qalıb görəsən. Əlimdən nə gəlir ki, gəli öz sualına özün cavab verəsən. Kaş ki, göylərdə süzən bu ağ qağayı kimi səmalarda süzərdim. Suda balıqlar kimi rahat-rahat üzərdim. Nə olaydı kaş yanına qanad açıb gələydim. Kaş dəniz quruyaydı, evə qaçıb gələydi. Heyif, heyif bu mümkün deyil. Dənizin ortasında bir insan qağaydan, balıqdan üstün deyil. Sığınmışıq özülüm dəmir qayıqlarına. Çırpır bizi qasırqa bu ölüm yatağının boru dayaqlarına. Bizi ölüm haqlayıb odla su arasında. Boğulur bu dənizdə bütün arzum, muradım, əlvida, salamat qal, bəlkə mən qayıtmadım. Bugündən uşaqlara özüm böyülük elə. Soruşsalar deyərsəm, dənizdəyəm mənə. Şeir adı küçədir. Yenə göy qəzəblənib,
buludlar bıçaqlanır, qandal göy qurşaqları əllərimə bağlanır. Tapdalanıb küçələr, döngələr beli bükük, küləy qılıc sıyırır, yarpaq-yarpaq ölürük. Ölürük hər yiyəsiz itin ulamasında, işığı çoxdan sönmüş dirəklər arasında. Dizimizdən qan içib kişiləşən küçəmiz, pəncərə işığına isnişən küçəmiz. Küçəm, nə olub sənə? Daralmısan, itmisən, ayaqlara qoşulub haralara getmisən. Daha səndə oynayıb gizlənə bilməyəcəm. Əyilib qulağına itirdiyim illəri, yerlərini deyəcəm. Gözlərim gəzəcək səni həmişə. İçimdə bir ümid ölməmsən sən. Dünən öz əlimlə dəfn eləmişəm. Bugün axtarıram, bəlkə evdəsən. Cismin torpaqdadır, ruhun göydədir. Ölüm öz-özündən ayrılıq çağır. Nə ruhun görünür, nə cismin nədir. Yerdəsən, göydəsən, ardasan axı. Soydu bədənin, soydu əlin. Soydun bir anın içində necə. Bəlkə də peşmandı indi əcəlin. Bu da mənim kimi yatmazdı gecə. Kim axı yaşayıb ömürdən doyub. Biraz narahatam, biraz rahatam. Qurduğu ocağı atasız qoyub. Öz ata yoluna qayıdır atam. Yoruldu qollarım, yenə də dözdüm. Tabutum ağırlıq saldı çiynimə. Sən getdin hər şeydən əlimi üzdüm. Yoxluğun səndən dağılmış demə. Mən necə torpağa tapışırım səni. Dur daha ölməyin zamanı deyil. Uşaqkən çiyninə almışsan məni, əvəzin çıxırsan indi elə bir. Üzümdə bir gülüş, ürəkdə mingəm, sənin həsrətinlə dostam, tanışam, mən necə ürəkdən gülə bilərəm, sənin üçün doyunca ağlamamışam. Mənim üçün bir ümid yaşayır indi, hələ ölməmişsən, sən hələ sağsan, halbuki yaşayan ancaq ümiddir, sən çoxdan ölmüşsən və çox uzaqsan. Sən övladlarımın toyunu etdin, əbədi gözlü yumdun həyata. Sən bizi Allaha tapışırıb getdin. Biz səni torpağa tapışırdıq ata. Bir gün ölüb gedəsən. Yuyasan bədənini, kəfənlərin kesəsən güzgünün qabağına, fırçalayıb dişini tükürüb davanına bir gün ölüb gedəsən. Bir gün ölüb gedəsən, siqareti tərk edib, kül qabını atasan, əcəl saatin qurub ölü kimi yatasan. Ayılıb görəsən ki, paltarların darıxıb, kitabların büzüşüb, başdaşındakı şəkil sən qəbrə düşdüyündən bir az da yaxşıdır. Görəsən ki, otağın sən gedəndən kör qalıb, qələmin mürəkkəbi ağlamaqdan qutarıb, ayaqqabılar küsüb, dindirmir bir-birini, düymələrin bağlamır köynəyələrini. Üzqırxanın körşalıb, əlcəkləri düşüyür, gecə göz yaşı içən sərxoş əyyaş çarpayın səhərəcən öyüyür. Bir gün ölüb gedəsən, hamın acığına, baxmayasın buluna, baxmayasın ağına. Dürünüb son yarpaq, payızın sonuncu yarpağına bir gün ölüb gedəsən. Çox sağ olun. Təşəkkür edirəm. Şeir həmişə bayramdır. Ədəbiyyat söz bayramdır. Və üstəlik istedad söz ürəkdən gələn və ürəyə toxunan söz. Və mən biləmək istəyirəm ki, gənc şairimiz mənəsində yaşlarının içəri
34-32 şair için o kadar da cenzik artık. Ama herhalde edebiyatta, edebiyat için cenzik bana söyler. Çok sevilen tanıştılar. Biz bayağı televizyaya dedim, Nigar Khan'ın bizi tercihlendirə çalışır. Onun Nizami Kino Teatrı'ndaki şehir akşamları. Sonra başka nahiyeler de var ama o cavanlarla bir görüş geçirmişdi, yanına gelip bayağı tanıştı. Onu necə dikkatle o zamanları aktarırdı ve istedatlı zamanları seçirdi. Ümumiyyətlə, Azərbaycanın biraz, deyək ki, ədəbi mühitində bir donurluq var. Təkcə ədəbi mühitimiz deyil, bütövlüklə mühitimizdə donurluq var. Siyasi mühitimizdə də, ictimai ədəbimizdə mühitimiz təəssüf ki, müharibə edən bir ölkənin, deyək ki, içindəki enerjini sanki sorma qarınlar, içindəki qəzəbi, içindəki nifrəti, içindəki sevgini, ona görə də adamlarımız bu dəqiqə ad canavar kimi ağız-ağızadırlar. Hamısı bir-biri söhür, hamısı bir-biri, heç kim heç kim dəyərmir, heç kim heç kimlə razı deyil. Cəmiyyətdə bir dənə yadlıq toxumu səhbiblər və bunu kim səhbib bilmirəm. Amma bu bizim millətimizin faciəsidir. Müharibə şəraitində olan bir millət əksinə bir olmalıdır, sevməlidir bir-birini və o şey kimi önləcək, çin-çinə dəyəməli bacarmalıdır. Biz bunu itiririk, bəlkə bu bizim ən böyük faciəmiz. Haradasa bir sənətin bir sahəsində yubanmaq olar, bir filmi gec çəkərsən, bir rəssamlıq sərgisini gec açarsan. Amma bu elə şeydir ki, bu getdikcən bir-birdən uzaqlaşma, yardaşma və sonda cəmiyyətin iflası ora doğru gedir. Ona görə mən bu qədər gənc, cavan adamları bir yerdə görürəm. Bəlkə belə üzlər hamısı doğmadı, bəlkə içinizdə siz deyirsiniz. Doğma deyirsiniz bir-birinizə. Mən onu bilmirəm. Amma bu şeylər adamları doğmalaşdırır. Çünki bu şeylər eyni ruhdan gəlir və bizim millətimizin bugünkü əhval-ruhiyyəsini ifadə edir şeylər. Əlbəttə, mən qulaq astım Firdövsiyə. Həmin o hadisə ki, dənizdə baş vermişdi. Oradan bağlı mənim də bir şeylim vardı. Feysdə paylamışdım o vaxt. Onda su arasında mənə doğma bir şeydir. Amma mən orada onu yazmışdım ki, millətimin taliyi onda su arasında. Bizim millətimizin taliyi bugün doğrudan doğduran su arasındadır və səni o şəraitdə sən klas ola bilmirsən. Bugün Azərbaycan cəmiyyəti və Azərbaycan təəssüf ki, onda su arasındadır və biz klas yolu aktarını tapa bilmirik. Ona görə bu mənəvi gözlər həyat, bəlkə də o yolların axtarışıdır. Bəlkə də bizim o donuq mühitimizin buzunu qırmalıdır. Bu qızı necə qırmalılar bunu? Vaxtı ki, bizim gəncliyimizdə indi ikisi də mənim yadıma sarır, rəhmətli Nüsrət Kəsəməlli, Çingiz Əloğlu və sonra bir-iki başqa dostlarımızla universitetlərdə görüşlər keçirirdik, zavodlarda min dəfəli salon dağılır, salon cavan şairlərin şeirləri ilə həyəcanlanır falan. İndi həmin o universitetlər ki, o görüşlər keçirir, 20 ildir bizim üstümüzə bağlıdır. Universitetlərin hərəsi bir rektorun malikanəsidir. O icazə verər, şair girər, icazə verməz, şair girməz. Ədəbiyyat nə eləməlidir? Şeir hara getməlidir? Bu millətin sözü hara getməlidir? Harada səslənməlidir? Mən inanıram ki, onlar həmin auditoriyalara girsələr, yenə həmin salonlar sirkələrədir, yenə o cavanlar təzə bir ruhla o auditoriyalar tərk edib, gedərdilər və dəyişlərdilər işlərdilər. Bugün bu imkan yoxdur və amma bu balaca salon özü də böyük şeydir və sevinirəm bu salon şeyh həvəskarları ilə dolub. Mən qorxuram ki, bir gün bu balaca salon qədər də Azərbaycanda şeir oxuyan, şeiri sevən, bəlkə kitab sevən də olmayacaq. Və bağışlayım, biraz uzun danışdım bəlkə, amma onu deyim ki, bir fəlakət içində olduğumuzu biz dərk eləməliyik. Dərk eləməliyik ki, Azərbaycanın 200 min, 300 min əhalisi olan rayonları var ki, bir dənə kitab dükkanı yoxdur. Hara qaydırıq? Təzədən çobanlığa mı, dayıcıma quruluşuna mı? Nə iş görəcəyik? Ancaq bağqara mı becərəcəyik? Bəsləyəcəyik. Bəs bu yazılan kitabları kim oxumalıdır? Bu şeyləri kim oxumalıdır? Millətin ruhunu kim tərbiyə eləməlidir?
Necə deyil yetişməlidir gəncliyimiz, ancaq o siniflərdə o yarımçıq və bəsit dəstliklər nə deyirsə və o auditoriyalarda və ya siniflərdə onun beynini hansı yanlış ideoloji bir şeylə doldururlarsa, onunla mı böyüyəcək bizim uşaqlarımız? Fəlakət budur, ona görə də bu görüşlərin çox ayrı bir mənası var və mən sevinirəm bugün qulaq asdım. İki istedadlı, iki qardaş, iki istedadlı gənc, həm bənzər, həm fərqli. Bənzəyişləri də var, fərqli cəhətləri də var. Bəzi yerə şairlik bir misradır, şairlik iki misradır. Bir misradı eşidirsən, bayaq mənə qədəşim Ramiz deyir. Bir bəzi bir misradı eşidirsən, o misra göstərir ki, bu şairdir. Ona da bir dastan yazsa da olar, yazmasa da olar. Bizim köhnədən yazıçılarımız vardı, çox uzun yazırdılar roman. Bir dəfə İsim Əlqisadə, adını demədiyimdir, məşhur yazısının romanını oxuyub, aradan görüb çatdıra bilmir, çox uzundur. Aradan bir 15-20 səhif oldusa, çıxarıb atı bizi birleşir. Sonra çıxıb roman, yazısı gəlib deyib ki, amma çox gözəl redaq deyilir. bir dəqiqədən oxuyublar. Ya o başqa arisə var ki, buna bənzər arı. Hökmən böyüksə bütövdür. Bir şehrin iki misrası, bir məsələn, əlikədim deyir ki, gözlərim yol çəkir, çəkir yolları. Gözlərim yol çəkir, bizim canlantın dilində işlətdiyi sözdür, bu adi sözdür. Amma gözümün yol çəkməyi, gözün yolu çəkib gətirməsi, çəkir yolları, bu artıq ikinci hissəsi, bu şehirdir, bu misra. Burada bu cavanların hər ikisinin bütün şehirlərində bir-iki misra var ki, şehirlər, yəni onlar sırf poetik tapıntıdır. Ona görə də mən bilirəm ki, bunların o yolu davam etdirsələr, ondan sonra deyək ki, işləsələr, ədəbiyyat bilirsiniz, dedi. Rəhmətli bir Zəbram o mənə bir gün dedi ki, sən yəni, aramızda yaxşı münasibət var, 21 yaşından ədəbiyyat dərsində işləyirdim, hər gün tez-tez rastlaşırıb. Dedi ki, oxuyuram qəzetdə çox yazılar filan, sən mənim cavanlığımı yadıma salırsan, çünki cavanlıqda gördüm, məni heç kim tanımır. Mən də qılıncımı sıyırıb düşdüm ortaya. Başladım böyük çıxanını təqdim edirəm. Sağa vururam, sola vururam, bir də gördüm hamısı bəli, hamısı bəli hesablaşır. Sən də deyir, mənim yadıma salırsan onu, amma bu xırda şeylər öz edir jurnalistə. Nə vaxtsa sabah yazacağının böyük əsərini bugün yaz. Bugün yaz. Gec. Sonra gec olacaq. Və bəlkə də onun sözünə o vaxt mən biraz da şey, cavan mübərədə bir ömür kitabını yazmışdım. Ona görə bilirsiniz, buna işləməlidir, gənclik işləməlidir. Baxırsan, adam baxırlıq edir. İstənilən Avropa yazısını götürürsən, 30 cil, 40 cil, 50 cil, həmin, daha çox. Mən cid, həcmi əsas sayılıram, amma həm də həcm də əsasdır. Həcm də əsasdır. Söhbət ondan gedir ki, istedadı Allah sənə veribsə, təkcə bu ilk şeylər, təkcə ölüm, təkcə tənha, ev, otaq, təkcə ikisində də biraz o noktalar var. Onlar öz yerində. Amma mən ikisinin də şeirində bayaq sizə dediyim Azərbaycanın bugünkü ictimai ruhunu da hiss eləmək istəyirəm. İctimai ağrını da. Bəlkə onu hər adam istəmir. Biri o cür yazır, biri yazmır. Mən cavanlıqdan o cür köklənmişəm. Deyək ki, başqaları başqa cür köklənir. Və sizə deyim bir misalda və sözümü geçən açdırım. Cavan bizim gənclik vaxtlarımızda, məsələn 70-ci illərdə gedirdik görüşlərə. Auditoriyalar böyük, cavanların arasına. Nüsrət, biraz da sən xatırlatın, sən bəzi şeylər, onu xatırlatın, Allah rəhmət eləsin. Nüsrət həmişə olduğu kimi oxuyurdu giriş şeylər. Qızlara, yanında oturan oğlan, sənin getdiyindir, Nüsrət deyildi. Bugün bu cür auditoriyalar, mən bilirəm, auditoriyalara müraciət birbaşa şey dedik, kimsə deyir ki, sən şeyləri qadın damsı pistoletdi, qadın tapançası, qadın ürəyinə düşlənib belə. O şehirdə də altıdır dağılır. Altıdır çox gelir, böyük həyəcəklə qəbul edilir. Mən oxuyuram ictimai şehir. Bəd, birliyi də bugün həyatımızın dəhtəli, Səttər Baharuzadə küçəsi haqqında şəhər sevətini açıq məktub, yenə dayanmışlar, yol qıramında nə bilim, və filan filan belə şeylər haqqında. Altıdır sakit beləncək. Amma mənim öz prinsipim var, müstəqli öz prinsipim. Üstündən keçdi, gəldi 80-ci illər.
artıq biraz hava dəyişilir. Yenə gedir auditoriya, yenə həmin tiplər, Üstad öz yolunu gedir, məhəbbət şeirləri və mən də öz yolumu gedirəm, mən də ictimai ruhlu, vətəndaşlıq ruhlu şeirləri. Bu dəfə məhəbbət şeirləri sakit daşlanır, amma ictimai şeirlər auditoriyalar titrənir. Bilirsiniz niyə görə? Çünki o şeir zaman dəyişir və zaman bəzən bir zaman, məsələn, bugün bir şey istəyir, sabah ayrı şey istəyir. Belə olur. Heç kəs prinsipini dəyişməli deyil. Amma mən hesab edirəm ki, bizim millətin bugün ədəbiyyatımızdakı çox istedadlı gənclər var və biz sırası bəzilərində dindirirsən, deyir ki, kimi dindirirsən, mən deyək ki, dünyanın böyük yazıları, onu oxumuşam, onu oxumuşam, onu oxumuşam, da yaxşı yazın. Amma bu, Azərbaycan ədəbiyyatından xəbəri yoxdur. Dədəsindən xəbərsiz adam var. Badan biz hətta o bir dənə baxın sorğularda bizim klassiklərimizin adını çəkən zaman yoxdur. Niyə oxumamısan? Səyyəd Sabir oxumamısan? Mirzə Cəlil oxumamısan? Və onları bəyənmirsən? Ola bilər bəyənmirsən? Amma oxu heç olmasa ondan sonra danışalım. Ona görə mən istəyirəm zamanlarımız, yəni bunlar sizin dəyərlə ruhunda torpağa bağlılıq gördüm, vətənə bağlılığı gördüm, onun biraz da böyüməsini istəyirəm. Amma əsas odur ki, son dərəcə insanlı şeylər oxudular, insanlı, içdən gələn, adamın birbaşa ruhuna müraciət edən. Mən ayrı-ayrı misallar çəkə bilmərəm, amma hərəsindən bir neçə şeyin adını da yazdım özüm üçün belə. Amma ona görə də sevdirəm. Bircə iradım var, o da ondan ibarət, o da Firdevsinin şeyindən ki, qəbrimin üstündə bir ağac ək, qoy mənim qanını sorsun və meyvələrini desinlər. Azərbaycanda heç vaxt qəbr üstündə bitən ağacın meyvəsini yemirlər. Yəni, bu bir şey, qəbul olmuş bir qaydadır. Nə meyvəsi şirin oldu, acı oldu, filan onu, o ayrı, o gözəldir ki, ağac əkin, o başqa bir şey ki, bütün məzarların üstündə ağacdan əkilsin və bütün məzarların üstündəki o daşlardan kasıblara evlər ki, bu tamam, gözəldir. Amma onun meyvəsi eysin, o biraz natural şeylərdir və əslində elə o cür deyil. Mən içinizi də təbrik edirəm. Mən o xalq şairi, xalq şairi verilişinə qarşı olmuşam. Birinci günə demişəm ki, bunu olmaz. Azərbaycan bugün meyxanaçılar ölkəsinə çevriblər. Azərbaycan milləti ancaq muğam oxuyur və meyxana deyir. Fəlakətdir bu. Yəni, hansı televiziyanı açısın o cürdür. Ona görə xalqın şairi, o da elə meyxana proqramlarının birinə dönəcək. Mən düşünürəm, indi də heç onu qəbul eləmirəm. Amma sizi ki, tapıb, mehmanı tapıb, ona görə elə onun yəni şey dedə onun zəhmətini dəyərləndirməyə dəyər. Mən hesab edirəm ki biz bu gün hamımız üç növbədə Nigar xanıma təşəkkürümüzü bildirməliyik. Nigar xanıma alqışlar. Nigar xanımı mən Londondan tanıyıram. Nigar xanım bizim mühitimizə düşmüş bir güneş şüasıdır, ışıqdır, o qaranlığı mühitə düşmüş bir ışıqdır. Bütün ruhu ilə çabalıyır bu mühitdə, çabalıyır səbəbdən axşama, deyiləsin, harada, ne, amma hər halda bu axşam, bu soyuq axşamda belə bir görüşü təşkil eləmək son dərəcə gözəldir və bir xanım, yəni burada bu tərcümələri tapmaq, onları canaşdırmaq, bir-birinə Azərbaycanın ədəbi mühitinə bir yeni hava gətirir. Bunu jurnallar bacarmır, bunu başqa şey. Onları sizin elədiyiniz, onların hamısına fərq edir. Təşəkkür edirəm. Mətlər atınızı saygırdı. Axşamımız sona çatdı. Mən xayiş edirəm. Mehman Firdevsi final şiirinizi oxumasınız. Ama bu şiirləri əzbərdir. Əzbərdir. Mənim də yaddaşım yoxdur Sabir bəy. Mən də şiirlərimi əzbər oxuyuram ama nadir hallarda. Yaddaş yox. Heç olmasa əvəsi. Hürmət razı edin sizi. Bilmirəm, yadınızda var mı, yox mu şey? Amma sona çatdıq biz. Bu
Yenə də sən yoxsan, hava qaralıb. Bu sənsiz gecəyə sərxoş qonağam. Birinci qədəhdə yadıma salıb, sonuncu qədəhdə unudacağam. İkinci qədəhdə əsəcək əlim, xəyalım başımda dumanlanacaq. Dağların dumanı çəkilir gülüm, həsrətin başından çəkilmir ancaq. Qismət olmadısa, demək olmadı, sabahı ümidlə açasan gərək. Üçüncü qədəhdə içkinin dadı bütün acılardan şirin gələcək. Geriyə qayıtmaz bir yolluq gedən, baxma dərələrdən uca dağlara, bir sağlıq deyirəm ölən sevgidən, əbədi yaşayan ayrılıqlara. Mən sənə dərdimi açıb demişəm, ömrümün ən yaxın sirdaşı kimi. Sonuncu qədəhi süzüb içirəm, süzülür sonuncu gözyaşı kimi. Bir güzgü daraq şeyi, ben çok kısadı, ona biraz böyle yadımda kaldım. Darağınla danışıram bayaqdan. Tökülmüş dişleri saçlar çeyneyib. Belki de halladır məni bu daraq. Belki de başını bu daraq. Boyun güzgü deyir ki, məni astığın günə daş düşeydi, sınaydı. Kaş mən baxdığım kimi sənə baxan olur idi. Çox sağ ol. Görəsən adın nə olub? Görəsən adın nə olub? Bir də neçə yaşın olub? Görən qarşına kim çıxıb, kiminlə tanış olmuşsan? Sən necə adamsan axı? Yay olmuşam, qış olmuşam, biz üz-üzə gəlməmişik. Yağışlı bir gecə olub dayanacaqda durmuşam, sonuncu avtobus gəlib gecə vaxtı təsadüfən. Arxa qapıdan inmişəm, qabaq qapıdan düşmüsən, biz üz-üzə gəlməmişik. Bəlkə zaman ayrı salıb, sən də mən axtarmışsan, heç vaxt tapa bilmədiyin adam izinə düşmüsən. Mən dünyaya göz açmışam, sən dünyanı dəyişmişsən, biz üz-üzə gəlməmişik. Sən qalsan yaxşı olar, biz deməyə haqqın varmı? Mən sənin üçün yad biri, sən tamamən qəlb adam. Bəlkə də gəlsə üz-üzə, gözlərimi tanıyaram. Biz üz-üzə gəlməmişik. Şəhərimə, yoxsə, hamı yorulub. Yəni... Başdır, almaz, istəymişsən. Yo, yo! Meydanım bu, ben veririm. Tabi de bir olmayacağım. Şimşek çaktı bu gece, bir kadın içerisinde, sessizce ağlamada bir göz kırpımı bəsdi. Bir göz kırpımı bəsdi ki bir damcı doğula, gözlerin dertlerinle yatıp hamile kaldı. Bir göz qırpımı bəsdir doğulmağa, sevməyə, gözlə qaş arasında yaşamağa, ölməyə. Göz qırpımı nədir ki? Payızdır, qışdır, yaydır, kaş ki bütün qadınlar gözləri ilə doğaydı. Kibirlər arasından uşaq səsi gələydi, körpələr süt yerinə göz yaşını əməydi. Şimşək çaxdı bu gecə, bir qadın içirəsdir.